Salam, vaxtınız xeyir olsun. 23 iyul 2026-cı il tarixidir. Yay fəslinin 33-cü günüdür. Səfər ayının 9-cu günüdür. Həftənin 4-cü cümə axşamı günüdür. Günümüz xeyirli uğurlu keçsin. Canımız sağ olsun. İşlərimiz avand olsun. Bu günümüz sülhəm, amanlıqlı, firavanlıqlı, bol bərəkətli, ruzili, dinc qulaqlı, gözəl şad xəbərlərlə zəngin dolu olaraq keçmiş olsun. Amin inşallah. Bununla yanaşı 23 iyul günündə kimlər işləri arxasınca gedirlər, iş yerlərində, ofislərində işləri ilə məşğuldurlar, evdə ev işləri ilə, evdarlıqları ilə məşğuldurlar. Hər birinə can sağlıqlı, sülhəm, amanlıqlı, firavanlıqlı, bol bərəkətli, ruzili, dinc qulaqlı, gözəl şad xəbərlərlə zəngin olan bir 4-cü günü, cümə axşamı günü keçirmələrini arzulayıram. Bununla yanaşı isə 23 iyul günündə kimlər təhsili ilə məşğuldurlar, məktəblilər, orta ixtisas, ali məktəb tələbələri və digər təhsili ilə məşğul olanlara can sağlıqlı, zihin açıqlığı olan, yol açıqlığı olan, sülhəm, amanlıqlı, firavanlıqlı, bol bərəkətli, ruzili və eləcə də şad xəbərlərlə zəngin, dolu olan, dinc qulaqlı bir 4-cü günü, cümə axşamı günü keçirmələrini arzulayıram. Və qarşılarına qoyduqları hədəflərə, məqsədlərə çataraq həm Azərbaycan Respublikası üçün, həm bütün dünya üçün faydalı, əhəmiyyətli kadrlar kimi yetişmələrini arzulayıram. Azərbaycan Respublikasında da deməli müəllimlərin işə qəbulu, sertifikasiya imtahanları keçirilirdi ki, bu imtahanlarda müvəffəqiyyətlər, uğurlar qazanaraq müsahibə mərhələsinə hazırlaşanlara can sağlığı və yenidən müsahibə mərhələsində də uğurlar qazanmalarını arzu edirəm. Müəllimlərin işə qəbulu və sertifikasiya imtahanında uğur qazanmayanlara isə hər birinə can sağlığı, ruhdan düşməməyi və yenidən hazırlaşaraq uğurla imtahanlardan keçmələrini arzulayıram. 23 iyul günündə kimlərin ki, rəhmətə gedənlər var. Allahdan rəhmət diləyirəm. Qalanlara can sağlığı, səbir diləyirəm. 23 iyul günündə kimlər anılır, xatırlanır, yad edilir, ruhları şad olsun. Xoş onları anmağı, xatırlamağı, yad etməyi hər birimizə arzulayıram. 23 iyul günündə kimlərin xəstələri var, can sağlığı, şəfa diləyirəm hər birinə, bütün qazilərimizə can sağlığı, şəfa diləyirəm, bütün şəhid ailələrini, qazi ailələrini, Azərbaycan əskərlərini, yəni əskərlərimizin ailələrini, Azərbaycan ordusunu salamlayıram. Can sağlıqlı, sülhəm, amanlıqlı, firavanlıqlı, bol bərəkətli, ruzili, dinc qulaqlı, gözəl şad xəbərlərlə zəngin olan bir gün keçirmələrini arzulayıram. 23 iyul günündə kimlərin ad günü, şad günü, xoş günüdür. Onların hər birini bu münasibətlə təbrik edirəm. Və məşhur bir mahnıdan demək istərdim bu şəkildə ki, bugün sənin ad günündür mübarək, bugün sənin şad günündür mübarək. Və belə bir deməli mahnıdan demiş oldum. Bununla yanaşı isə 23 iyul günündə tarix hadisələr də baş vermişdi. Ötən ildə də qeyd etmişdim bu haqda və təkrar olaraq qeyd edirəm həmin tarixi günləri. Tarixi günlərdən bugün, yəni 23 iyul 1687-ci ildə Parisdə Rusiya səfirliyi açıldığı gündür. Bununla yanaşı 23 iyul 1784-cü ildə Türkiyənin Ərzincan şəhərində baş verən zəlzələ nəticəsində 5000 nəfər həyatını itirdiyi gündür. Və 23 iyul 1881-ci ildə Belçikada dünyanın ən qədim idman federasiyası olan Beynəlxalq Gimnastika Federasiyası yaradıldığı gündür. 23 iyul 1903-cü ildə Ford özünün hazırladığı ilk avtomobilini satışa çıxardığı gündür. 23 iyul 1992-ci ildə Abxaziya Gürcüstandan öz müstəqilliyini elan etdiyi gündür. 23 iyul 1993-cü ildə demək Ağdam erməni silahlı qüvvələri tərəfindən işğal edildiyi gündür. Şükürlər olsun, bugün Ağdam erməni silahlı qüvvələrinin işğalından azad edilmişdi. Həm Ali Baş Komandanımız İlham Heydəroğlu Əliyevin əzmli nəticəsində və Azərbaycan ordusunun demək rəşadəti, igidliyi, mərdliyi nəticəsində
və daima bütün torpaqlarımız azad olsun. İnşallah da ki, hər zaman azad yaşayacağıq. Bununla yanaşı Mina Rəşidin yazmış olduğu Ağdam şeirindən deyirəm. Ağdam bir sehirli şeir, Ağdam muğam məktəbi. Burada doğulanların bir başqadır təbii. Və şeirdən sonra isə digər tarixi günümüz isə 2005-ci ildə Misirdə 3 bombanın patladılması nəticəsində 88 nəfər həyatını itirdiyi gündür. Və bu tarixi günləri isə belə qeyd edim ki, demək, hər zaman gözəl belə idman federasiyaları yaradılmış olsun hər bir ölkədə. Və bununla yanaşı isə burada zəlzələlər qeyd olundu. Bununla yanaşı insan həyatlarını ki itirdilər və bunlar heç zaman heç bir tariximizdə olmasını arzulayıram və gözəl sülh, əmin-amanlıq, firavanlıq şəraitində daima yaşamış olaq. Dinlədiyiniz üçün təşəkkür edirəm.